Salam dostlar, xoş gördük hər birinizi. Gəlin bugün biz sizinlə birlikdə 18 nömrəli çapterin izahatını həyata keçirdik. Preparation of State Financial Statements for Sole Trader. Qısası, Sole Trader'in maliyyə hesabatlarının hazırlanması, qurulması, dərs başdan ayağa question-dır. Amma oxumağa belə vacib bir şeylər yoxdur. Gəlin bütün bu question-ları həll edək. 18 nömrəli çapterdə. Başlayaq birinci question-dan. Verilənləri köçürdək maliyyə hesabatına. Non-current assetlərimizdə motor vehicle var 2000. Yazırıq burada motor vehicle. Motor vehicle. Kostu 2000. OK, qeyd elədik. Sonra nəyimiz var? Shop fittings. Bu da non-current assetdir. Mağaza mebelləri falan. Bunlar da həmçinin kostu 3000. Qeyd edirik 3000. Bunlar əlavə nəyimiz var? Cari aktivlərdən inventory var. Inventory-miz şuralar 12.000-dir. Qeyd edək burada. Inventory 12.000. Bundan əlavə cash-imiz 1000-dir. Amma bu ilin əvvəlinə olan maliyyə hesabatıdır. Bunu yaddan çıxartmayaq. Cash-imiz şuralar 1000. Cash 1000. Bundan əlavə kapitalımızdan deməli current liability-lərdən bank overdraft var. Kapitalımız səhv eləmirəmsə 12.000-dir. Bəli. Opening capital ilin əvvəlində olduğu üçün maliyyə hesabatı həmin o kapital opening capital olur. Onu da qeyd edirik. Bundan əlavə var nəyimiz bizim? Current liability-lərdən bank overdraft var. Və bank overdraftımız 2000-dir. 2000 qeyd edirik burada. Və trade payable-larımız var. Trade payable-larımız 4000. Başqa nələr var bizdə? Başqa belə qeyri-adi bir şey yoxdur. Kapital da qeyd edək burada 12.000. Və salam. Baxın, balans bərabərliyimiz qorundu. 18.000, 18.000. İndi keçək əlavə informasiyalara. At the end of 6 months, the business had made the following transaction. 6 ay ərzində aşağıdakı əməliyyatlar edibdir müəssisə. Goods were purchased on credit at list price 10.000. 10.000-i biz purchase eləmişik uşaqlar. Və yəni 10.000-lik purchase cost of sales-ə daxil eləyək, bərabərdir 10.000. Ondan sonra list price-lə olduğuna görə onun trade discount-ı da olacaq təbii ki. Trade discount received 2%. Ona görə biz bu 10.000-i şualır. Vururuq bir baş 98%-ə. Bizə verir 9.800 purchase-lər. Və bundan əlavə bizdə nələr var? Cash discount var. Və bizim bu cash discount isə yalnız 8.000 edilən ödənişə görədir. Və biz bu 8.000 edilən ödəniş də supplier-lərə edilən yeganə ödəniş olduğuna görə bu 8.000-ə görə biz trade discount-ı, cash discount-ı daha doğrusu hesablayırıq. Və bizə burada cash discount kalkulyatorda hesablasaq 8.000-in 5% verir. Yəni 8.000-i vururuq 0.5%-ə baxın buradan bu da bizə verir 400. Yəni bizim cash discount-ımız olur 400. Cash discount şuralar 2 yerə təsir edir, yadda saxlayın. Cash discount birinci növbədə debit edilir payable-a. Buradan gəlin payable-a biz debit edək. Baxın buradan payable-ı azaldırıq. Nə qədər? 400. 400 azaltdıq və eyni zamanda da kredit edilir cost of sales-ə. Burada other income-a götürüb kredit edib. Ancaq siz götürürsünüz uşaqlar, kredit edirsiniz cost of sales-ə. Yəni cost of sales-ı 400 azaldırsınız. Bunu yaddan çıxartmayın. Xahiş edirəm sizdən. Bunu ümumiyyətlə yaddan çıxartmayın. Davam eləyək. Çünki 251-ci səhifəni açın. Orada exam focus point-ə diqqətlə oxuyun. Orada deyir ki, discount received the cost of sales-ə kredit edilməlidir. Yəni edilir. Davam eləyək. Bundan sonra bizdə nələr var? Baxaq.
Cash discount, trade discount hissəsini həll elədi. Closing inventories of goods were valued at 5450. Closing inventory'miz 5450'dir. Closing inventory'm 5450'dirsə, onda 5450'ni çıxardıram cost of sales'dan. Gətirirəm, atıram burada inventory account'a. Ancaq ondan əvvəl isə buradakı inventory account'u var. Oradakı ilin əvvəlində olan inventory'ni gətirib cost of sales'a atmalıyam uşaqlar. Ona görə də cost of sales'ı mən artırıram birinci 12000 qədər, opening inventory qədər. Opening inventory'ni gətirdim, atdım ora. Bura sıfırlandı, eləmi? Sonra isə buradan 5450'ni, yəni closing inventory'ni gətirib çıxardan da, onda gəlib dolur bura. 5450, baxın bu formada yer dəyişmə elədi rəqəmlər. Bundan sonra bizdə nələr var? Gəlin baxaq. Deməli, all sales were on credit and amounted to 27250. Bütün satışlar nisbi olubdur və 27250 olubdur. Onu da qeyd eləyək burada. 27250 qeyd elədik. Bundan sonra davam eləyək. Görək bizim əlavə nə informasiyamız var. Aha. Burada Y bəndi var. Y bəndində baxaq. Outstanding receivable balance 31 yanvar 2016-da amounted to 3250. Receivable'ımız ilin sonunda şuralar 3250 olubdu. 3250 bu formada. Və bundan əlavə nə informasiyalar verir? Of which 250 were to be written off. 250-si silinməlidir bunun. Gəlin bunu 250-sini silək. Bərabərdir. 3250. Bundan çıxırıq 250-ni. Tamam mı? 250-ni çıxdıq və o 250 irrecoverable debt olaraq gəlib düşür. Baxın, SPL hesabatına. Ondan əlavə bizdə nə informasiya var? Gəlin baxaq. Aha. Bizdə deməli 250. Yəni allowance for receivables isə bütün receivable'ların 2% qədər formalaşdırılır. Allowance for receivable'lar bütün receivable'ların 2% olacaq. Yəni yerdə qalan receivable'lardan söhbət gedir. Onda deməli mənim allowance'ım Burada qeyd edirəm maliyyə hesabatındakı hər şeyi gözümüz görsün. Bu 3000-i əlbəttə ki mənfi 3000-i 2% qədər olacaq. Vuracağıq 2%. Baxın bu formada da bizə verəcək 60. Və allowance 60 yaratdıqsa, avtomatik irrecoverable debtləri də 60 artırmaq lazımdır. Irrecoverable debt expense-ləri. Bu formada davam edirik uşaqlar. Görə bizdə burada düstur düzgün hesablayır mı? Bizdə burada düstur götürür, hər şeyi toplayır. Ona görə də bu düsturu bir balaca dəyişmək lazımdır. Bərabərdir. Gross profit çıxılsın. Sam olsun bütün bu expense-lər. Bütün expense-lərin cəmini çıxırıq. Və bunun nəticəsi də gəlib burada profit olaraq oturmalıdır. Baxın bura, bu formada həll elədiyi məsələn. Bundan əlavə nələri qeyd edirək? Cash payments were made in respect of, of the following expenses. Nağd ödənişlər aşağıdakılara görə həyata keçirilmişdir. Yəni, bunların hamısını bir-bir həyata keçirilmiş olar bu ödənişlərin. Stationery, postage and wrapping. Yəni, bunlar expense olacaq hamısı. Nə qədər ödəniş edilibdir? Bunlara görə 500 ödəniş edilibdirsə, 500-də bizim cash-imiz azalıbdır. Yəni, ilin əvvəlində olan cash 500 azalıbdır. Buradan çıxıram 500. Azaltdım. Davam edək. Telefon exchange. Telefon chat, yəni telefon pulu ödəmişik. Nə qədər ödəmişik? 200 ödəmişik. 200 telefon pulu ödəmişik. Və telefon expense-lər də gəlib buradan cash-dən çıxıbdı. Çıxırıq 200. Bundan əlavə bizim nələrimiz var? Electricity ödənişlərini həyata keçirtmişik. Nə qədər? 600. Elektrik pulu da 600 olubdur. Buradan 600 qeyd edirik expense olaraq və eyni zamanda bizim cash-imizi də 600 azaldırıq. Azaldır. Mənfi balans qalsa orada qətiyyən narahat olmayın. Onu düzəldə bilməsək mənfini atacaq bank overdraftın üstünə.
Yəni qətiyyən narahat olub eləməyin. O düzələcək o balans orada. Bir də cleaning and refreshment 150. Cleaning xərcləri də cleaning xərcləri. Nə qədər oldu uşaqlar? 150. 150 qədər xərc seçmişik və 150-ni də gəlib burada cash-dən çıxmaq lazımdır. Çıxılsın 150 bu formada. Bunu da nəzərə aldıq. Davam edək. Cash drawings by proprietor amounted 6000. 6000 drawing olubdu uşaqlar. Drawing-in double entry-si nədir? Burada debit, drawings gedir, equity-yə düşür, mənfi 6000 olaraq. Və kreditdə gəlir, cash-ı azaldır. Çıxılsın 6000, qeyd edək burada. Baxın, mən bunları hansıları double entry formasında, yəni ikili yazılış formasında nəzər almışamsa, onları sarı rəngdən qeyd edirəm. Ancaq bunları, məsəl üçün, çoxsunu ikili yazılış formasında nəzər almamışam. Ona görə bunları bir də yenidən gözdən keçirdəcəm. The outstanding overdraft balance 1 avqust 2015-də was paid off. Overdraft, ödəməmiş overdraft balansımız ödənildi. Interest charge and bank charge on the overdraft amount to 40. Əla. Interest charge, yəni faiz borclarımız and bank charge on the bank overdraft amount to 40. Yəni bank overdrafta görə bizim faizimiz əmələ gəlmişdi 40. Ayrıca 40 bizim faiz borcumuz əmələ gəlmişdi. Həmçinin faiz borcları və bank overdraftın üstündə olan faiz borcları. Bank overdraftın üstündə olan bank çərklər 40 idi. Bunlar hamısı cəmi bir yerdə. Və bunlar da belə deyək, ödənildi demir. Interest charge and bank charge on bank overdraft 40 oldu. Bu finance cost olaraq SPL hesabatında qeyd olunmalıdır. Finance cost. Baxın. Finance cost 40. Və eyni zamanda bu məbləği accrual eləyə bilərik. Gəl buradan accrual eləyək. Accrual eləyək. İstəsəz onu interest payable olaraq da yaza bilərsiniz. Interest payable yazıb daha yaxşı. Interest payable. Interest payable olaraq yazaq 40. Bunu double entry formasında nəzərə aldıq. Amma bunun ödənişindən söhbət getmədiyinə görə mən onu götürüb cash-dan falan çıxmıram. Bu hissəni nəzərə aldım. Ancaq o bank overdraftın 1 avqust 2015-ci il tarixində ödənilməsi məsələsini nəzərə almadım. Gəlin onu da nəzərə alaq. Yəni qədər bank overdraft var? 3600. Buradan daha doğrusu 3600 yox, üzr istəyirəm, 2000. Buradan 2000-in hamısını silək. 2000-in hamısını sildik, 0 oldu. İndi cash-i də 2000 azaldaq. Və salam, bu qədər sadə uşaqlar. Bu belə, indi gəlin 8450-yə də biz yenidən baxanda yəqin ki, hamısı yerinə düşəcək. Burada mən bütün bu sarı ilə işarə elədiklərimi iki yerdə nəzərə almışam. Ancaq digərlərini isə iki yerdə nəzərə almamışam. Gəlin o digərlərini də iki yerdə nəzərə alım. Baxın, məsəl üçün, outstanding receivable deyirik. Eləmi? Outstanding receivable. Ödənməmiş receivable-lar. Receivable-lar ilin əvvəlində bizdə 0 idi. İlin sonunda isə 3250 idi. Mən burada bu 250 silməni double entry formasında nəzərə aldım. Ondan sonra allowance yaratdım. Və allowance-ı da double entry formasında nəzərə aldım. Yəni, ikili effektini nəzərə aldım. Ancaq receivable-ın isə ikili effektini nəzərə almamışım. Ona görə onu saxlayıram. Yuxarıdakılara baxaq. Alışlarımız var, məsəl üçün. Nisiyə alışlarımız 10.000. Nisiyə alışları mən götürüb purchase-lərdən nəzərə almışdım. Eləmi? List price-lə. Əslində isə list price olmadan bu alışlar bizə nə qədər verir? Olar 9800. Eləmi? 9800 məbləği bu 2%-ə görə mən purchase-lərdən nəzərə aldım. Ancaq mən o alışları İkili yazılış formasında nəzərə almadım. Mən onu debit cost of purchase-də yazmışam. Burada 9800. Baxın, 10.098%. Ancaq bu kredit alışlardır. Və mən onu, o kredit alışları payable-da nəzərə almamışam. Payable-da da nəzərə alırıq. Üstünə gəlirik buradan payable-ın 9800 bu formada. Və əssalam, o da eyni zamanda double entry formasında nəzərə alınmış oldu. Bura qədər qeyd eləyək. Deməli, bu qədər 9800.
Və ondan sonra bizdə cash discount hissəsi var idi. 8000-ə görə olan cash discount. Cash discount isə double entry formasında nəzərə almışam. Cost of sales-dan çıxmışam kredit olaraq. Debit olaraq da mən onu tanımışam harda çalır. Mən onu tanımışam payable-da. Baxın 400. Görürsüz? 400 debit olaraq tanımışam, kredit olaraq da cost of sales-dan çıxmışam 400-ü. İndi burada other income-da götürüb bu kredit olaraq tanıyıblar, amma cost of sales-da tanınmalıdır. Yəni ən azından mən belə düşünürəm. Çünki kitabə əsasən deyirəm bunu. Özümdən demirəm. Davam edək. Daha doğrusu 7600 payable-lara görə ödəniş olunubdur. Və biz o diskantı qoyaq bir qırağa, o 7600 ödənişini double entry formasında nəzərə alaq. O 7600 ödəniş buradan payable-ları debit eləyəcək, 7600 və bizim cash-imizi də kredit eləyəcək. Nə qədər olur bizdə burada çıxılası məbləğ? Bizdə burada çıxılası məbləğ 7600. Çıxaq 7600. 7600. Baxın bu formada. Debit, kredit. Elədi belə, payable-ımız azaldı. Onda bizdə satışdan bir xeyli pul qalmalıdır. Bu double entry formasında hər şeyi nəzərə aldıq. Closing inventory-ni double entry formasında nəzərə almışıq. Ancaq bu credit sales-ləri şolar double entry formasında nəzərə almamışıq. İndi bax. Credit sales-ləri biz double entry formasında nəzərə alsaq, onda belə deyək. Buradan mən bir working eləyim. Sales-lər, receivable-lar daha doğrusu. Receivable-lar ilin əvvəlinə 0 idi. Və il ərzində nisiyə alışlar elədi 27500. Baxın, buradan deyir. Eləmi? Onu kreditdə sales-də nəzərə almışam. Debit olaraq, receivable olaraq nəzərə alıram burada. 27500. Ondan sonra bizə nə deyir? Baxın. Outstanding receivable-lar isə ilin sonuna qalıbdı 3250. Ödənməmiş receivable-lar olub 3250. 3250 ilin sonuna olan receivable-dır. Baxın, 3250. Deməli, bu vaxta qədər ödənmiş olan receivable-lar bu işinin fərqi qədərdir. Belə çıxır ki. Onda bizə nə qədər ödəniş eləyiblər şuralar? Onda bizə ödəniş eləyiblər 27500 çıxılsın. 3250 qədər. Yəni 24250 mənim kaşıma pul gəlmiş olmalıdır. Bu receivable-lara görə 24250. Bu belə, biz bunu bitirdik. İndi isə baxaq görə nələri nəzərə almamışıq. Burada bütün bu verilənlərin hamısını nəzərə aldım. Baxın, outstanding receivable-ı belə nəzərə aldım. Və hər şey nəzərə alındı. İndi isə mən balansım düz gəlmir. Ola bilər, orada nəsə Excel-də problem olsun. Və s. başqa bir problem ola bilər. İndi mən bütün bu problemləri araşdırıb sizə geri dönəcəm. Birinci növbəli səhv nədir? Birinci növbəli səhv budur ki, burada 27200 əldəri mən burada götürüb 27500 yazmışam. 27250 eləsək bunu, onda qəbul edilən cash 24000 olur. Onda gəlirəm burada cash account-da 24250-ni 24000 edirəm. Bu bir, balans düzəlir bununla, ancaq yenə də balansda 40 artıq məbləğ var. O 40 artıq məbləğ isə, baxın, bu böyük ehtimalla interest payable-a görədir. Interest payable-a görədir. Bu da nəyə görədir? Şərti diqqətlə oxuyaq, şalır. Interest charge and bank other charge on the overdraft amount to 40,000. Bu nə deməkdir? Burada bir şey mən nəzərdən qaçırmışam, amma siz nəzərdən qaçırmayın. The outstanding overdraft balance, əla. Baxın, 1 avqust 2015 tarixində əgər mən bütün overdraftları ödəyib qutarmışamsa, deməli ondan sonra overdraft qalmayıb. Və overdraftın üstündə əmələ gələn bütün faizlər də həmin tarixə qədər olubdur. Və həmin tarixdə ödənişi eləmişəmsə, balansı sıfırlamışamsa, deməli o 40-ı da mən ödəmişəm. Bütün məsələ bundan ibarətdir. Ona görə də bu 40-ı buradan silirik. Və 40 buradan silinir və eyni zamanda cash-dən də azaldırıq. Əssalam. Çıxırıq buradan cash-dən. Əssalam. Bu qədər sadə və bizim balansımız qorundu. Və bir də uşaqlar fikir verirsinizsə, mən burada belə deyək, səhv edilə eləməyə çalışıram. Niyə görə? Çünki siz də normalda belə eləyəcəksiniz ona görə. Mənə qalsa belə də eləmək olar. Məsəl üçün,
götürüb özüm bir dəfə bunu həll eləyərəm, sonra bu videonu hazırlayaram. Yəni videonu hazırlayanda da heç bir səhv eləmərəm. Amma məncə belə effektiv olmaz. Niyə görə? Çünki səhv eləyə-eləyə öyrənmək adama daha çox şey qazandırır. Nəinki bir şey elə yağ kimi getsin. Yəni bir məsələnin həlli elə ancaq yağ kimi getsin. Yəni görürsünüz, mən səhv elədikcə böyük ehtimalla siz də mənim səhvlərimi tutursunuz. Deyilmi? Bax onda sizin başınız iki qat işləyir. Nəysə, davam eləyək. Ümid edirəm nə demək istədiyimizi istədiyimi tutduz. Davam edirik uşaqlar. Keçək növbəti bizim 15 ballığımıza. Exam focus point var. Əla oxuyarsınız. Keçirəm mən növbəti example-a. Və burada mənim pəh-pəh-pəh. Nə gözəl. Mənim burada sınaq balansım var. Yəni bu sınaq balansındakı məbləğləri SOP hesabatında aid olduğu yerlərə 30 duraq bir-bir. Başlayaq. Burada məsələn property var. Property-nin kostunu qeyd edirik non-current asset-lərdən. Kost nə qədərdir? 120. Ondan sonra equipment var. Equipment-in kostu 80.000. Buradan qeyd edəyək. 80.000. Ondan əlavə bizdə var yığılmış amortizasiya. Property-nin yığılmış amortizasiyası və eyni zamanda da property-nin yığılmış amortizasiyası 20.000 olacaq. Mənfi olaraq qeyd edək. Və bundan əlavə də digərinin yığılmış amortizasiyası equipment-in 38.000 olacaq. Bu formada. Qeyd elədik hər birini. Ondan sonra purchase-lər var 250.000. Purchase-ləri buradan qeyd edirəm. Avtomatik özü hesablayıb gətirib cost of sales-ə atacaq onu. Purchase-lər bizdə oldu nə qədər? 250.000. 250.000 qeyd elədik. Ondan əlavə bizdə satışlar şuralar 402.200-dür. Qeyd eləyək buradan. 402.200. Ondan əlavə bizdə nələr var? Inventory. İlin əvvəlində olan opening inventory 50.000-dir. Qeyd edirəm burada. 50.000 formada. Ondan əlavə bizdə discount received var. Discount received-i şalar götürürsünüz, çıxırsınız hardan? Cost of sales-dan. Nə qədərdir məbləğ? 4.800. Çıxın buradan. 4.800. Ondan əlavə bizdə var nələr? Return outwards. Sales-dən çıxılır. Sales-dən 15.000 çıxın. Düzəldi. Davam edirik. Wages and salaries expense. Wages and salaries expense. Görəsən bunları buradan bu formada copy-paste eləməyin bir yolu varmı? Wages and salaries expense 58.800. 58.800. 4.600 irrecoverable debt, 5.100 loan interest, other expenses 17.700. Bu formada loan interest-i uşaqlar götürək, biraz aşağı ataq onu. Çünki o interest-i çərçdir. Ən axırıncı expense-imiz bu bizim. Onu buradan digər expense-lərin arasından silək. Ondan əlavə bizdə trade payable-lar 36.000-dir. Qeyd edək buradan payables. Nə qədər oldu? 36.000. Ondan əlavə receivable-lar 38.000. 38.000. Bundan əlavə bizim nağdımız, cash-imiz 300-dür. Cash in hand oldu 300. Davam edirik. Və bizim bankımız 19.300-dür. Bankımız 19.300 debitdədir. Cash at bank 19.300. Mən bu formada qeyd elədik. Ondan sonra drawing 24.000. 24.000 drawings qeyd edirik. Burada. Drawings verir bizə 24.000. Mənfi olaraq qeyd edirik uşaqlar.
24 növbə. Profiti də qeyd edirik. Buradan bərabərdir. Bərabərdir yox. Profit yazıq. Birinci profit. Buradan bərabər qeyd edəcəyik. Bu profit, bu net profitə bərabərdir. 5800. Tamam edək. Allah, nə informasiyalar var bizdə. Allowance for receivables 500'dür. Allowance for receivables. Baxın, bu receivable'ların altında olacaq təbii ki. Əlbəttə ki, biz birinci gərək cash-i biraz cash at bankı və cash in hand-i biraz aşağı götürək. Və allowance-ı buradan qeyd edəyək. Ancaq mənfi olaraq qeyd edəcəyik. Məbləğ nə qədər oldu? 500 oldu. 500 allowance qeyd edirik. Bundan əlavə bizdə var nələr? 17% long term loan 30.000. Non-current liability-lərdə loan-ımızı qeyd edəyək. Loan 17% ilə nə qədər oldu? 30.000. 30.000 qeyd elədi. Belə. Ondan əlavə ilin əvvəlində olan opening capital-da 121.300. Qeyd edirəm buradan opening capital. Kapital verir 121.300. Bu formada. İndi hər şeyi nəzərə aldıq, ancaq maliyyə bərabərliyimiz qorunmadı yenə də. İndi səhvin harada olduğunu tapıb, mən sizə geri dönəcəm. Səhvi tapdım. Bu return outwards-dur uşaqlar. Mən bu return outwards-u return inwards-dan qaçdırmışam. Götürüb burada sales-lərdən çıxmışam. Amma return outwards purchase-lərdən çıxılmalıdır. Burada mən onu purchase-lərdən çıxıram. Bərabər edirəm. Və fikir verin, mənim maliyyə bərabərliyim düzəldi. Səhv buradaydı. Və salam. Davam edək. İndi görək bizdə nələr var? Additional information-lardan. Additional information-lardan inventory, closing inventory-ni verir bizə. 42.000-dir. Və closing inventory-ni hesablayanda, hesaba qatanda. Burada 42.000 qeyd edirsiniz. 1, 2, 3. Və cost of sales-ı azaldır. Avtomatik. Və burada inventory account asırsınız. Inventory account. Orada 42.000 qeyd edirsiniz. 1, 2, 3. Həla. Və maliyyə bərabərimiz yenə də qorundu. Davam edirik. Wage and salaries need to be accurate 800. Yəni 800 accrual hesablamaq lazımdır. Accruals wage 800. Buradan accrual hesablayırıq. Və eyni zamanda da wage expense-imizi 800 artırırıq buradan uşaqlar. Üstünə gəl 800. Bu formada. Və gördüyünüz kimi yenə də maliyyə bərabərliyimiz qorundu. Ondan sonra other expenses prepaid 300. Prepayment var other expenses-lərdə. Other operating expenses-lərdə 300 prepayment. Buradan prepayment qeyd edirsiniz. Prepayment 300 qeyd edirsiniz. Və bu məbləğ bura hardan gəlir? Əlbəttə ki, expenses-lərin azalmasından. Və operating expenses-lərdə 300 azaldırsınız uşaqlar. Debit, credit expense, debit prepayment bu formada. Allowance for receivables is to be adjusted so that it is 2% of trade receivables. Allowance-ları da 2% ilə adjust edəcəksiniz şuala. Trade receivable-ların 2%-i qədər adjust olunacaq. Və götürürsünüz buradan allowance-ı hesablayanda şuala 38.000-i buradan məsəl üçün bir ağ yer açıq. 38.000-i uşaqlar. Allowance-ı hesablayanda. Götürün, qəşəng vurun. 2%-ə. O da seviyyəsin 760. Və buradakı məbləği, 500 məbləği 760-a yüksəltmək lazım olacaq indi. Onu 760-a yüksəltmək üçün nə qədər artırmaq lazımdır? Onu 260 qədər artırmaq lazımdır. 260 qədər allowance artırdınız. Debitdə isə recoverable debt expense-inizi 260 artıq artırmalısınız bu formada. Bərabər işarəsində qeyd edirik. Baxın. Yenə də bərabərliyimiz qorundu. Davam edirik. Bundan əlavə depreciation for the year ended 31 May 2011 has still to be provided for as follows. Amortizasiya da aşağıdakı kimi provide edilməlidir. Property-nin amortizasiyası straight line metoduna 1,5%-dir. Buradan depreciation expense yazaq. Depreciation expenses. Depreciation expense-lər property-lər üçün birinci növbədə olacaq 120.000-i 1,5% idi. Səhv eləmirəmsə 1,5%.
1800 1,5 idi mi? Bəli, 1,5 idi. Accumulated depreciation-lərdə 1,5 qədər, 1,5 faizi qədər, yəni 1800 artmalıdır. Qeyd elədik. İndi digərinin amortizasiyasını hesablayanda 25% reducing balance metoduyla hesablanacaq. Ona görə burada həyata keçirə bilərsiniz hesablanmasını. Bunun üstünə gələcəyik. 80.000 çıxılsın 38.000 və vurulsun neçə faiz deyir bizə? 25%. 25% və salam. Və 25% bu hesablamanın dairəsə qıraqda yazım ki, mənim gözüm görsün. O. Bu hesablamanın dairəsə qıraqda qeyd edək və bərabər işarəsi də qeyd edək. Bilək ki, bir illik amortizasiyası 10.500-dür. 10.500 qədər bu 38.000-i artırmaq lazımdır burada. Çıxılsın 10.500 və eyni zamanda da amortizasiyanda depreciation expense-də biz zaten artırmışıq. Debit kreditdə bu artdı. 12.300 amortizasiyanın bir hissəsi gedib bu accumulated depreciation üstünə gəlir. Bir hissəsi də bu accumulated depreciation üstünə gəlir və salam amortizasiyanı da hesabladıq. Bundan əlavə bizdə nələr var? Bizdən indi istəyir ki, maliyyə hesabatlarını hazırlayaq. Statement of financial position, profit or loss for the year. Gəl baxaq indi, görə maliyyə hesabatını hazırlaya bilmişikmi? Aha. Statement of Financial Position 228.840. Baxın, eynən bu formada. Profit də, net profit 64.740 verməlidir. Onu da baxaq görək, düz almışıq mı SPL hesabatına? SPL hesabatında biz SPL hesabatının üzünkü 64.740. Baxın, burada gross profit fərqli verə bilər. Onun səbəbi isə bunun içindəki 4.800 var. Cost of sales-in içindəki o 4.800 discounts received. Onu mən other income-da tanımadım. Onu mən birbaş cost of sales-dən çıxdım. Yəni, sizə də bunu məsləhət görürəm. Şolur. Bu formada hesablamanı həyata keçirdim. Çünki bunu bizdə 250.000-ci səhifədə ExamFox Point-də tələb edir. Belə, davam edək. Keçək növbəti question-a. Növbəti question-ımızın həllinə başlayaq yavaş-yavaş. Başlayaq həllinəməyə. Capital ilin əvvəlinə 26.094. 26.094 qeyd elədik. Davam edək. Receivable-lar 42.737. Receivables 42.737 bu formada. Sonra bizdə nə var? Cash in hand 1041. Cash in hand 1411, daha doğrusu 1411 bu formada qeyd elədik. Bu səs olmayan da ondan əlavə bizdə payable-lar 35.404 payables 35.404. OK. Bunu da qeyd elədik. Sonra bizdə fixtures and fittings 42.200 non-current asset-dir. Formada. Ondan sonra discounts received 1175-dir. Onu cost of sales-dən çıxacağım. Bu bərabərdir. Buna çıxılsın 1175. Cost of sales-dən çıxdım. Inventory ilin əvvəlinə 18460-dır. Opening inventory 18460 bu formada. Və sales-lar 491620. Sales-lar 491620 bu formada. Ondan sonra purchase-lər 387.936 387.936. Ondan sonra opening inventory-ni dedik, purchase-ləri dedik.
Motor Vehicle'ı gəlin qeyd edək. 45730 Motor Vehicle. Bu formada qeyd elədik. Ondan sonra Light and Heat. Burada expense-lərimiz var. Gəlin bu expense-lərin hamısını total götürək. SPL hesabatına ataq. 6184 2862 2862 8841 və 7413 qeyd elədik hər birini. Davam edək. Bank overdraft isə 18557-dir. Qeyd elədik. Və accumulated depreciationlar, fixtures and fittings 2200. Accumulated depreciation. Mənfi, bərabərdir mənfi 2200. Bu da bərabərdir mənfi motor vehicle üçün 15292. 15292. Baxın bu formada. Verilənləri qeyd etdik. Və bizdə bir dənə drawings qaldı. 26568. Drawings. Mənfə olaraq qeyd edirəm. 26568. Bu formada. Bizdə burada fərq yaranır. O da profiti qeyd eləmədiyimizə görədir əlbəttə ki. Profit də haradan gəlir? SPL hesabatından. Görək fərq qaldı mı? Xeyr, fərq qalmadı. Bütün fərqləri bağladıq. İndi isə biz nə edirik şunlar? Additional information-lara keçirik. Deməli, 218 is owing for motor expenses. Motor expenses-lərə görə nə qədər borcumuz var? 218 borcumuz var. Aha, onda belə çıxır ki, bizim accrual-umuz var. 218 accrual hesablayırıq. Accruals 218. Tez accrual hesablayırıq və accrued expenses-lər expenses 218 olacaq. Bu formada. Davam edək. Prepayment var 680 icariyə görə. Buradan qeyd edirik prepayment 680 və eyni zamanda da icarə expense burada hardadır? Rent deyinə burada. Buradan 680 çıxırsınız siz. 680 çıxırıq və başqa nələrimiz var? Depreciation 20% motor vehicle on costdur. Motor vehicle üçün on cost hesablayacağıq 20%. Yəni bu bərabər olacaq 45730 vurulsun 20%. Eləmi? Bəli, 20%. Bir illik amortizasiya nə verir? 9146. Qeyd edək burada bərabərdir depreciation charge. İllik amortizasiya bu bərabər olacaq 9146. Və eyni zamanda da yığılmış amortizasiya nə qədər artmalıdır burada? 9146 qədər. 9146 qədər artır. Bu formada. İndi isə 10% reducing balance metodla fixtures and fittings üçün hesablayaq. Bu da bərabər olacaq. Şuralar çox sadə. 42200-dən 2200 çıxacaq. Yerdə 40000 qalacaq. Və 40000-i də götürüb vuracaq neçə faizə? Şuralar. Buradan 10%. 10% ilə hesablayanda da əlimizdə 4000 qalır və 4000 də debit depreciation charge olaraq gedir SPL hesabatına 4000 və kreditdə gedir accumulated depreciation-ları artırır. Çıxılsın 4000. 1 2 3 baxın bu formada. Bundan əlavə nələrimiz var bizim? Davam edək. Inventory closing inventory 19926. Buradan credit cost of sales edirik 19926.
Və debitdə inventory accountda qeyd edirik. Inventory 19926 olaraq. Baxın, bu formada qeyd elədik. Ondan əlavə keçək digər informasiyalara. Digər verilənlərə. Required. Burada required olanlar var. Burada bu sadə sualları özünüz hədd edirsiniz. Mən hədd elədim, qutardım yəni bu misalı. Artıq demək olar ki. Statement of profit or loss istəyir. Statement of profit or loss-u mən hazırlamışam. Gəl baxaq şöyle, net profit bizə düz figurma verir. Revenue item and should be added to gross profit. Demek discounts received-də gross profit daxil edib. Mən onu zaten cost of sales-dən çıxanda gross profit artır o qədər. Yəni, devam edək. Mən onu cost of sales-dən çıxıram həmişə. Bu informasiyaya görə mən indi götürüb o discounts received-i gross profit'in üstünə gələcəm. 1175 qədər. Üstə gələcəm. 1175. Və salam. Bu qədər. Sadə. 106325 verdi gross profit gördüyünüz kimi. Ondan sonra 68341 də mənim net profitim verdi. Belə sadə. Başqa nə isə var mı burada? Hesablamaları özünüz görürsünüz. Statement of financial position-da da vəziyyət belədir uşaqlar. 122.046 eynən mənim aldığım qaydada. Özünüz yoxlaya bilərsiniz, çək eləyə bilərsiniz. Və görək əlavə nələrimiz var. Əlavə bir şey yoxdur. Bizim chapter 18-imizdə belə bitdi uşaqlar. Asan chapter idi, ona görə surətlə izah edib keçdim. Və bununla da mən bütün chapterlərin izahatını yekunlaşdırdım. Və nəsə əlavə suallarınız olsa, bilmək istəyirdiniz, nəsə başqa bir şey olsa, ümid edirəm ki, rəylərdə yazarsınız və yaxud da birbaş mənim özümlə mail ünvanıma yaza bilərsiniz uşaqlar və s. və s. və s. Və əgər dərs xoşunuza gəldisə, o zaman sizin kimi self-study eləyən digər tələbələrlə faydalaşın. Maksimum dərəcədə çalışırıq ki, self-study eləyən özü hazırlaşan tələbələrin yolunu açaq, kömək olaq. Həmçinin özü hazırlaşan olsun, kursa gedən olsun. Kim istəsə, yəni bu dərslərdən istifadə edə bilər, halal xoş olsun. Bu qədər, deyəcək başqa söz var, ancaq çox başınızı, beyninizi yormaq istəmirəm. İnşallah, qismət olsa, növbəti paper dərslərində görüşənə qədər. Hələlik.